Xəlil Rza Ulutürk, Gerbimiz, qəlbimiz. Sən şəkil yox, nəfəsimsən. Axan qansan varlığımda. Hansı rənglər çiçəklənir, gör üç rəngli bayrağımda. Yaşıl rəngin, yaşıl bahar, müsəlmanlıq timsalıdır. Göy rəngimdə türklük yaşar, millətimin amalıdır. Qırmızılıq simvoludur çağdaşlığın, yüksəlişin. Vətənimə can verməli mənim əzmim, mənim işim. Cavan palıd, mən özüməm, kökü ərzim mərkəzində. Kökü burada, budaqları xan arazın o yüzündə. Səkkiz guşə ulduzumda səkkiz cənnət qapısı var. Yalnız oğul qeyrəti ilə açılacaq bu qapılar. Qızıl sümbül soraq verir xırman-xırman bərəkətdən. Ərzə bəhrə bar gedəcək bu müqəddəs məmləkətdən. Qabaran tunç köksümüzdür, qalxanımız, sipərimiz. Əvvəl axı qıracağıq qart düşmənin belini biz. Alovlarda, çovğunlarda daim yaşa dolasıyıq. Od yurdunda od tükənsə, özümüz od olasıyıq. Yalnız qızıl alovlarla bəzəmədik gerbimizi. Aləm üçün, bəşər üçün məşəl tutduq qəlbimizi. Dedik, bu yer kürəsində nə qan, nə bir məzar olsun, məzarlara gül qoymayaq, cahan özü gülzar olsun.